Mən onu bilirəm ki, 1918-ci, 19-cu illərdə bizim babalar, mənim ata-anaları, bilirsəm də aslanlar gəliblər bura, vətən salıblar burada. Ondan sonra o birileri de, Çar hükümeti vaxtında değiller, o vaxtlar, böyle vaxtlar olur. Biz ondan sonra bura gelende, o cemaat Dağıstan'dan gelenden sonra burada vatan salıb, burada isteyipler kalhoz quraşdırsın, kalhoz yerleştirsin diye. Biz Azerbaycan çöreği de yiyip Azerbaycan'da yaşayırız. Biz onu Dağıstan'dan gelmişik, ne bileyim, hardan gelmişik, biz onu farkı koymuyoruz. Axaqları öz dilimiz var. Bizim dili başa düşənlər də var, deyən başa düşənlər, deyən də danışan da var bizim dili. Amma bilməyənləri də var. Biz də onların dillərini bilirik, başa düşürük. Biz bir yerdəyik, bir qarışıq belə bir yerdəyik də, bir qardaş, biz ailə kimi bir yerdəyik. Qədim tarixi mənbələrdə bəzi kiçik ləzgi dilli etniklər kimi axvaqlar haqqında da çox az məlumatlara rast gəlinir. Axvaqların Azərbaycan ərazisindəki məskunlaşmalarının 17-ci, 18-ci əsrlərə təsadüf etdiyi ehtimal olunur. Axvaqlar Azərbaycan ərazisinə 16-17-ci əsrlərdə gəlmişlər və onların gəlmənin əsas məqsədi də təsərrüfat məşğuliyyəti ilə bağlı olmuşdur. Çünki axvaqlar əsas etibarilə bu qoyunçuluqla, maldarlıqla məşğul olduqlarından onlar üçün otlaq sahələrinin demək olar ki, mümkünlüyü, otlaq sahəsinin mümkün olması üçün və Azərbaycan ərazisinə də gəlib orada da məskunlaşmışlar. Ümumiyyətlə, axvaqlar Avropa irqinin kiçik Qafqaz irqinə aiddirlər. Bizdən azərbaycanlı axvaq söhbəti yoxdur. Toyları da birdir, yasları da birdir. Məndən soruşandır ki, haralısız azərbaycanlı. O biri uşaqları da elə tərbiyə eləyirik, elə başa salırıq ki, azərbaycanlısınız. Azərbaycanda yaşayırsınızsa, azərbaycanlısınız. Məsələ burasındadır ki, Dağıstan ərazisindəki əkinə yararlı torpaqların azlığı bir çox Qafqaz əsillilər kimi axvaqların da tədricən Azərbaycan ərazisinə köçməsinə səbəb olub. Köçdükləri yeni ərazilərin zəngin torpaq örtüyünə malik olması isə axvaqların tez məskunlaşmasına və yerli əhalinin təsərrüfat ənənələrinə yiyələnməsinə səbəb olub. Vaxtilə Dağıstanda başlıca olaraq qoyunçuluqla məşğul olan axvaqlar məskunlaşdıqları Azərbaycan ərazilərində əkinçilik, tütünçülük, bağçılıq və eyni zamanda maldarlıq kimi daha mütərəqqi təsərrüfat sahələri yaratmağa nail olublar. Kişilərin məşğuliyyəti olub o vaxtı, vaxtı sibtə oradan gələndə qaydası olub, işləyiblər, harada iş var, ora gedib faydalıq eləyiblər. Sənətkar olan sənət nə vardırsə onu işləyiblər. Ona sonra belə işə məşğul olublar. Hamısı qadınlar bilirsən gedib kamxoz deyirlər, kamurali şeydə orada işləyiblər. Bütün bu sonradan da indiki bir 20 il, 25 il qabaqı dövrdə bu bizim cəmaat, axaq cəmaatlə işləyib gətirən sudur. O vadafarod ya haqqı bizim Azakatalada yayılan bu suyu orada. O vaxtı hele belə bilirsən hansı işdə işləyiblər, malıqara da saxlayıblər, çox adam malıqara saxlayıb, onunla dolanıblar. Çox maraq. Maraq, çox musakir. İşlər odun qurmaqla, belə işlərlə məşğul olublar, çox çətin işlərlə. Qadınlar da ev işləri ilə, mal qaranın saxlanması, bəsləməsi ilə məşğul olublar. Axvaqların məşğuliyyət mənşətində keçəçilik, dəmirçilik, qalayçılıq, xalçaçılıq kimi sənət növlərinin də mühüm yeri olub. Vaxtı ilə bu sənət sahələrində çalışanlar öz ailəsinin, kəndinin tələbatını ödəməklə yanaşı, hazırladıkları əşyaları həm də qonşu ərazilərdəki kəndlərə satışa çıxarıblar. Qadınların məşğuliyyəti kömür satmaq olubdur. Qadınlar kömür satıblar, keşiklər
odun yarıb, o kömür düzəldiblər, küyrə yandırıblar. Dədə babalarımız əkin becərinə məşğul olublar. Atam, anam burada evləniblər, burada yaşayıblar Azərbaycanda. İndi daha dala qayıtmayıblar, görüblər bura yaxşıdır, yaxşı yerlərdir, sərin, gözəl yerlərdir, qalıblar burada. Biz də burada anadan olmuşuq, burada yaşayırıq. Vətənimiz Azərbaycanda yaşayırıq da biz də. Öz ədətlərimizdən qoruyub saxlayanlarımız da var. Bizim indi qabaqda evdə, həyətdə toylar keçirilərdi. Qadın gəlin köçəndə üzünü örtərdi, başına alfa deyərdilər, rəngbərəng kəlağaylar olurdu, onları örtərdilər. Özləri də o A paltar yox, ən qəşəng, ən güllü, ən gözəl, gözə gəlimli paltarlardan giyinərdi. Zurna balabanla gəlin köçürərdilər. İki gün, iki gecə toy keçirilərdi. İndi iki saat keçirilir toy. İki gün, iki gecə toy olardı. Gündüz, gecə dayanmadan çoxu yatmırdı. Elə gür toylarımız olardı. Axvaxlar, bunların əsas məşğuliyyəti kənd təsərrüfatı və heyvandarlıq olub. Kişilərin üzərinə çox böyük yük düşür də. Amma qadınların əsas məşğuliyyəti evdarlıq olub, evdəki işlərlə məşğul olur. 50 ilə yaxın olar ki, mən arılarla məşğulam. Bu arıların məşğul olmağının da səbəbi, bir meşəyə gedəndə bir dənə arı tapdım, ağacda, dupulda başım tapdım, onu gətirdim oradan aşağı, başladım baxmağa. İndi o birisindən üçünü düzəltdim, üçündən beşini, beşindən onunu. İndi o gündən sonra baxmağa başlamışam, indi baxıram arılara. Azərbaycan axvaqlarının maddi-mənəvi mədəniyyətinin bir neçə əsr içərisində Azərbaycan ənənələri ilə eyniləşməsi bu xalqların bir çox etnik xüsusiyyətlərinin tarixi oxşarlığından xəbər verir. Bu mədəniyyət birliyi əhalinin indiki mənşətində özünü daha qabarıq göstərir. Müasir dövrdə axvaqların istər yaşayış evləri, istərsə də geyimləri digər qonşuları ilə, o cümlədən azərbaycanlılarla tam eyniyyət təşkil edir. Dağıstanda da bir dənə rəyon var, Axvaski rəyon, cəmi cümlətənə. Öz dilləri var, öz birinci sinifdən dördüncü sinifə kimi Axvaq dili ilə dərs də deyirlər. Axaqların, burada axaqların danışdığı dillə Dağıstanda danışan Axvaqların dili o Ruslarla Xaxolların kimi fərqi var. Patriarxal adət-ənənələrə əsaslanan Axvaq ailəsində qohumla evlənmə ənənəvi olaraq əsas yer tutub. Ona görə də əvvəllər başqa yerdən qız almaq və yaxud başqa yerə qız vermək Axvaqlarda qəbul olunmaz hal sayılıb. Vaxtı ilə Axvaq toyları müxtəlif mərhələlərdən ibarət olub. Məsələn, toyun ilk günü adəti üzrə oğlan evində deyil, onun ən yaxın dostunun evində başlanar, ikinci gün isə öz evində keçirilərdi. Bir qayda olaraq, Axvaqlarda da toy Azərbaycanlılarda olduğu kimi 3 gün davam eləyərdi. Yun alırıq biz, sonra yunu yuyuruq, təmizləyirik yunu. Sonra onu qəşəngcənə nə edirik? Ayırırıq, sonra qoyuruq döşəklərə, yorğanlara, özümüz döşək düzəldirik, özümüz sırıyırıq. Bizdə toyda qədim vaxtlar gəlini aparıblar at arabası ilə, sonra piyada da aparıblar. Cığır yol olan dərə təpədən aşağı ayaqla da gediblər əbələ, qarın içində yıxıla dura. Mən də getmişəm uşaq vaxtı onlardan bir yerdə qarın içində.
Kəsmə yox olanda elə aparıblar. İndi daha maşınla zadla aparırlar da daha müasirləşib. Gəlin gətirəndə birinci cehiz gətirirlər. Sonra biz gedirik gəlinə pay aparırıq. Sonra xına yaxdı eləyirik. Sonra gəlin gətirəndə nə bilim qabağına xalçadı. Kimin nəyi varsa onu çıxarırıq gəlinin qabağına. Sonra toylar da eləyirik. Öz adətinizlə toylar keçiririk. Başqa millətlərdən də gəlin gətiririk. Bizimkilər də başqa millətə gedirlər. Qaynayıb qarışırıq da biz. Əksər Qafqaz xalqlarında olduğu kimi, Axvaxların da mənəvi mədəniyyətində biz daha çox ümumi Azərbaycan elementlərini görürük. Yəni, əhalinin mənəvi mədəniyyətə xas olan bütün cəhətlərində Azərbaycançılıq ruhu üstünlük təşkil eləyir. Təkcə orucluq və qurban bayramlarının Axvaxların da təntənə ilə qeyd etməsi buna bariz nümunədir. Məsələn, qurban bayramı zamanı qurban kəsilib 7 evə göndərilir. Kasıblara əl tutulur, nişanlı qızlara qurbanlıq aparılır. Dinimiz də, İslam dinimizdir. Orucluq bayramı bizdə bütün